Avqustun 18-də ASAIF-in 10-cu ənənəvi Bakı forumu keçirilib. Foruma 44 ölkədən 528 azərbaycanlı gənc qatılıb. Məqsəd xarici ölkələrdə təhsil alan gənclərin şəbəkələşmə prosesini gücləndirmək, azərbaycançılıq məfkurası ətrafında birləşərək Azərbaycan həqiqətlərinin xaricdə təbliğinin daha səmərəli təşkilində, informasiya mübadiləsində gənclərimizə kömək etməkdir. Bu iki il ərzində ASAIF-in bu gənclərin bir ara gəlməsi və hər bir gəncin yaşadığı və təhsil aldığı ölkələrdə Azərbaycan, müstəqil Azərbaycanın belə deyək, təmsil etməsi, hər bir Azərbaycan gənci özünü orada Azərbaycanlı olaraq təmsil etməsi və Azərbaycanın mədəniyyətini, Azərbaycanın təhsilini, dövlət səviyyəsini göstərməsi böyük bir uğurdur və ASAIF-i da bu gənclərə böyük bir dəstək verir. ASAIF xaricdə oxuyan tələbələrin, xüsusən də ki, xarici təhsil almağa təzə yeni qəbul olmuş tələbələr üçün çox böyük bir imkanlar yaradır. Yəni, bu xarici təhsil almağa gələcək tələbələrimiz Azərbaycanın təmsilçilik yolunda müxtəlif təcrübələr əldə edə bilərlər. Bundan əlavə, şəbəkəyə qoşulmalar üçün çox böyük bir fürsətdir. Mən ASAIF-in forumunda birinci dəfə də iştirak edirəm və özümü həqiqətən xoşbəxt istəyirəm. Çünki görürəm ki, bu forum həm tələbələri bir yerə toplayır, həm də ki, Azərbaycanlılarımız hansı ki xaricdə yaşayır, onlarla bir-birimizlə söhbətlər edirik və təcrübələrimizi bölüşürük və bu Azərbaycan üçün çox müsbət bir haldır. Forumda ASAIF-in son 2 illik fəaliyyətini əks etdirən film nümayiş etdirilib. Təşkilatın 2010-2012-ci ildə gördüyü işlərlə bağlı hesabatına həmin dövrdə ASAIF-ə rəhbərlik etmiş Orxan Əkbərov bu cür başlayıb. Əslində ilk çıxışım deyil mənim bu tip kürsülərdən, amma bugün xüsusi bir həyəcan var, çünki bugün həm yubiley forumudur, həm xüsusi, belə deyim, çəkisi və dəyəri mənim üçün ona görə var ki, bugün artıq sədr olaraq, əslində dondurulu fəaliyyətim, demək olar son çıxışımdır, onun verdiyi bir kövrəliyi də var. Bu iki il ərzində nə etdik biz? Bu iki il ərzində çox qısa bir zamanda əslində böyük bir təşkilatın qurulması və ən əsas da təşkilat qurulduğu zaman o təşkilatın gənclər arasında güvən qazanması. Orxan Əkbərov 2 ilin yekunlarına nəzər salıb, fəaliyyətlərində əsas diqqətin Dağlıq Qarabağ probleminə yönəldiyini bildirib. Azərbaycan Diplomatik Akademiyasının rektoru Hafiz Paşayev deyib ki, elmin sürətlə inkişaf etdiyi hazırki dövrdə Azərbaycan gəncləri onlara verilən imkanlardan səmərəli istifadə etməlidirlər. Bugünkü dövrdə, əlbəttə bugünkü zamanəmizdə qüvvələr tamam başqadır. Bugünkü sizin potensialınız və əməlləriniz Azərbaycana böyük dəstəkdir və mən sizi bu yolda həmişə görmək istəyirəm və mən sizə bu yolda böyük müvəffəqiyyətlər arzulayıram. Tək dövlətlə, münasibətlərlə başqa özünüz də bir iş qurmalısınız. Çünki yüksək təhsil almış, peşəkar almış insanın vəzifəsi təkcə iş axtarmaq deyil, iş qurmaqdır. Siz özünüz iş qurub özünüzə və ətrafdakılara, buradakılara iş verə bilərsiniz və burada böyük əməkdaşlıq proqramları qurula bilər. Müasir, demokratik, güclü Azərbaycanda yaşamaq istəyiriksə, bu sizin inkişafınızdan, sizin gücünüzdən, sizin ağlınızdan asılıdır. Sizin heç kəsə borcunuz yoxdur. Ola bilər ki, indi kimsə məmurlar deyərlər ki, dövlət sizə pul verib, dövlət sizə inkişaf elətdirib. Ancaq bunu dövlət də özü üçün eləyir. Azərbaycan xalqı özü üçün eləyir. Çünki bilikli, peşəkar, vətəndaşları olmayan ölkə uğurlu ola bilməz. Qeyd edək ki, xaricdə təhsil alan tələbələrin sayı 10 mindən çoxdur. Onlardan 1500-ü Təhsil Nazirliyinin idarə etdiyi təqaüd proqramları, dövlət proqramı və xarici ölkələrlə təhsil sahəsində imzalanan iki tərəfli müqavilələrin şərti ilə təhsil alanlardır. Rusiyada, Türkiyədə öz hesablarına təhsil alan tələbələr də vardır. Bugün bu ASAIF daha çox, əlbəttə ki, öz mandatına, missiyasına görə daha çox öz fəaliyyətini məhz Azərbaycandan kənarda, xaricdə qurub və düşünürəm ki, bu illər ərzində artıq görülən işlər göz qabağındadır və biz bugün tam əminlik deyə bilərik ki, keçirilən bütün bu tədbirlər, bu layihələr, bu forumlar böyük əhəmiyyət kəsb edir. Birinci növbədə
gənclərimiz arasında, xarici təhsil alan gənclər arasında geniş bir şəbəkə formalaşıb, bir iş birliyi, fikir, ideya birliyi formalaşıb, gənclərimiz arasında daim bir növ bir-birindən təcrübə mübadiləsi aparmaq, fikir mübadiləsi aparmaq, daim çiyin-çiyinə Azərbaycan naminə birgə addımlar atmaq üçün gözəl bir meydandır bu, gözəl bir layihədir. Xaricdə təhsil almaq yalnız yüksək təhsil almaq məqsədi gütmür. Yeni mədəniyyət qazanırsınız, yeni davranış qazanırsınız, yeni məktəblərə çıxış əldə edirsiniz və bu baxımdan hesab edirəm ki, xüsusilə də diplomdan sonraki pillələr üzrə xaricdə təhsil alan tələbələrimiz Azərbaycanda təhsil aldığı tələbələrlə təhsil aldıqları xaricdəki ali məktəblər arasında əlaqələrin qurulmasında kifayət qədər imkanları malikdirlər. Təəssüflər olsun ki, bu sahədə də hələ bir ciddi bir təşəbbüslər görmürük. Mən xüsusilə də magistr və PhD pillələri səviyyəsi üzrə təhsil alanlara müraciət edirəm. Azərbaycanda təhsil aldığı məhsələrlə əlaqələr yaratsınlar. Oradakı məktəblərlə, professorlarla, dekanlıqlarla, universitetlər isə Azərbaycandakı məhsələr arasında əlaqələrin yaradılmasına öz tövbələrini versinlər. Bir mənalı olaraq ASAIF-i xaricdə təhsil almış gənclərimizin ən böyük təşkilatı, platforması, həm də bir konfederativ strukturu hesab etmək olar. Çünki ASAIF keçirdiyi ardıcıl beynəlxalq forumlarla, həm Strasburgda keçirdiyi, həm Budapeştdə keçirdiyi, həm Londonda, Parisdə keçirdiyi forumlarla, eyni zamanda qarşıda gözlənilən Avstriya, eyni zamanda Roma forumları ilə artıq hər bir coğrafiyadan təhsil alan gənclərimizin bir təşkilatına çevrilə bilmişdir. Sonra ASAIF-in seçkili orqanlarına seçkilər keçirilib. Seçki prosesində təşkilatın Mərkəzi Nəzarət Təftiş Komissiyası və Katibliyi formalaşıb. Təşkilatın 10-cu Bakı forumunda ASAIF-in sədrliyinə namizədlər Vüsal Qurbanov və Ramin Həkimov çıxış ediblər. Vüsal Qurbanov öz namizədliyini Ramin Həkimovun lehinə geri götürüb. Beləliklə, Ramin Həkimov növbəti 2 il üçün ASAIF-in yeni sədri seçilib. Əsas dəyişən odur ki, ümumiyyətlə ASAIF-in artıq strukturu 9 avqustdan buraxılmışdı və yeni struktur tamamilə yenidən bir komanda formalaşacaq və əvvəlkindən fərqli olaraq bu dəfə böyük üstünlük hal-hazırda xaricdə təhsil alan gənclərə veriləcək. Yəni idarə heyəti, məclis üzvləri, müxtəlif ölkələrdəki ASAIF-in koordinatorları, bunlar hal-hazırda xaricdə təhsil alan gənclər olacaqlar. Yəni artıq xaricdə məzun olmuş tələbələrimiz, dostlarımız, onlar ölkədən və yaxud da səfərləri zamanı və yaxud da forumlar zamanı yeni gənclərlə təcrübə mübadiləsini aparacaqlar. Forumun işi 2 panel üzrə müzakirələrlə davam etdirilib. ASAIF-çi tələbələr Azərbaycan gənclərinin ölkədən kənarda lobbiçilik fəaliyyəti və Qarabağ probleminin dünya ictimaiyyətinə çatdırılmasının yeni metodlarını müzakirə ediblər. Hər forumda olduğu kimi əsas məqsədlərdən biri Qarabağ problemini nəzərə çatdırmaqdır. O sahədə necə diaspora fəaliyyətləri eləmək olar, yəni təcrübəli tələbələrdən hal-hazırda yəni xaricə gedəcək, bu il xaricə təhsil almaq üzrə gedəcək tələbələr təcrübə toplamaq üçün nəzərdə tutulur. Tələbələr təbliğat metodlarını dəyişdirməyə təklif etdilər. Bunun üçün onlar ilk növbədə Azərbaycanı xarici tələbələr arasında tanıtmaq, sonra isə Qarabağ həqiqətlərini onlara çatdırmağın daha düzgün olduğunu vacib sayırlar. Gənclər ermənilərin bizə qarşı qərəzli saytlar yaratdıqlarını da dedilər. Baku Armenian AM saytını görənlər var. Nəfis hazırlanmış bir saytdır. Yəni Bakıda hətta 19-cu əsrdən, 20-ci əsrdə ermənilərin hansı kapital qoyuluşları var. Bu sayta baxanda adam elə bilir ki, elə Bakıda doğrudan da məsələn neftin çıxarılmasından tutmuş zavodların qurulması və s. hamısı belə də ermənilərin əli ilə hazırlanıb və faktlara sökənmiş, yəni sənədlərə sökənmiş bir yazılar. Birbaşa olaraq Ermənistan dövlət dəstəyi ilə yaradılmış bir saytdır. Forumda ASAIF şəbəkəsi və perspektivləri barədə də müzakirələr aparılıb. Zümrüd İbrahimova, Şakir Qurbanov, Vüsal Vidadoğlu, Yurt Xəbər.